Müəllimlər, məsələlərimizin davamına baxaq. Qalmışdıq məsələ 19. Səhifə 88. MHŞM kitabı sürət məsələləri. Bir də təkrar edirəm. Səhifə 88. 19 nömrəli məsələ. Velosipedçi 180 km yolu 15 saata gedib. İndi müəllimlər, burada biz sürəti tapa bilərik. V bərabərdir S bölünsün T. 180-i bölərik 15-ə. Bərabərdir 1, 2, 12. Geri qaydanda isə sürətini əvvəlki sürətinin 4-də 1-i qədər artırdı. Deməli, bu 12-nin üstünə gəlib 12-nin 4-də 1-in. Deməli, 12-nin üstünə gələrik 3-ü bərabər olar 15-ə. Qaydarkən sürəti 15 km bölünsün saatdir. Görək bizdən nə tələb edir. Davamını oxuyaq. Velosipedçi bu yol gedib qayıtmağa neçə saat vaxt sərf etdi? Deməli müəllimlər, birinci nə qədər sərf edib? 15 saat. İkinci sərf elədiyi zaman həmin yoldur da, yəni gedib qayıdıbsa, yenə həmin yolu qayıdıb. 180-i bölərik 15-ə, tapaq görək, qayıdarkən nə qədər vaxt sərf edib? Düşər 12. Deməli, gedərkən sürət 15, zaman 15, qayıdarkən zaman 12-yə bərabərdir. Ümumi zamanı soruşur bizdən, bərabərdir 27-yə. İndi baxaq 20 nömrəli məsələmizə. Sürəti saatda 120 km olan avtomobil 3 saata neçə kilometr yol gedər? Müəllimlər, bu saatda 120-ni 3-ə vuraraq 360. 21. Avtomobil 80 km saat sürətlə 560 km yolu neçə saatda gedər? Bölüb zamanı tapırıq, 560-ı 80-ə düşər, 7. Getdi 22 nömrəli məsələmizə. Velosipedçi 4 saata 56 km yol getdi. Sonra o həmin sürətlə daha 3 saata yol getdi. Velosipedçi cəmi nə qədər yol getdi? Deməli, 4 saata 56 km gedibsə, onda sürəti taparıq. V bərabərdir. 56-nı bölərik 4-ə bərabərdir. 14. Sonra həmin sürətlə daha 3 saat gedib. 14-ü də vuraraq 3-ə, olar 42 km. Deyir ki, cəmi nə qədər yol gedib? Birinci getmişdi 56 km. İndi gedib 42 km. Cəmi nə qədər gedib? Gedib 98 km. Cavab oldu 98 km C variantı. İndi müəllimlər, keçirik 23 nömrəli məsələmizə. Sürəti saatda 80 km olan bir maşının 5 saatda getdiyi yolu sürəti 100 km bölə saat olan bir maşın neçə saatda gedər? Deməli, müəllimlər, 80-i vuraraq 5-ə taparıq ümumi yolu 400. Sonra deyir ki, bəs sürəti, bu 400 km yolu sürəti 100 km bölə saat olan maşın neçə saatda gedər? 400-ü də 100-ə bölərik, düşər 4. Burada hesablama aparmağa dəyməz. Baxaq 24 nömrəli məsələmizə. Deməli, sürəti V bərabərdir 70 km bölünsün saat. Bir maşının 9 saatda getdiyi yolu sürəti, deməli, T bərabərdir 9 saat. Sürəti 25 metr bölə, bu V1-dir, T1. V2 bərabərdir 25 metr bölə saniyə olan bir maşın neçə saatda gedər? T2-ni soruşur bizdən. Yəni, sürət bir belə zaman var. T1 bərabərdir 9 saat. Aha. İndi gəlin yolu tapaq. S bərabərdir VT düsturunun 70-i vuraq 9-a bərabərdir 630 kilometr. Deməli, yolumuz 630 kilometrdir. Deyir ki, sürəti 25 metr bölə saniyə olan bir maşın neçə saatda gedər? Deməli, sürəti 630 kilometr bizim yolumuzdur. Gəlin, biz bunu çevirək metrə. 630-umuz da kilometrimizdə bərabərdir 630 min metr.
Deyir ki, sürəti 25 metr bölə saniyə. Deməli, bizə nəyə soruşur? T-ni. T bərabər deyir S bölə V düsturundan. Deməli, 63 630 mini bölməliyik neçəyə? 25-ə bərabərdir. Gəlin bölməmizə aparaq 630 min böldük 25-ə. Deməli 63-ün də 25 2 dəfə 50. 13-ün içində 130-un içində düşəcək 6 5 dəfə 125 ondan 5 5 bu 0 düşürdü. İndi bu 0 düşürdü. 2 dəfə 50 qaldı 2 sıfırımız. 25200 bərabər oldu 25200. 25200 saniyə. Hansı məsələmiz idi? Neyse sağda gedər. 25200 metr bölə saniyədir. Bu da 630 min idi. Oldu 25200 saniyə. İndi müəllimlər biz bunun neçə saada getdiyini tapmaq üçün bölməliyik bunu 25200-ü. Bir saatimiz neçə saniyədir? 3600. Bölməliyik 3600-ə. Hər ikisini 100-ə bölərik. 252-ni bölərik 36-ya. Düşər 6 dəfə 6 7 dəfə 6 42 2 yazdıq 4 yadda 21 o da 4 25 cavabımız oldu 7 saat C variantı 7 saat. Xatırladıram ki avqust ayından ödənişli qrupumuz açılır. Əlaqə nömrəsi 055 440 63 11. İstəyən əlaqə saxlaya bilər. İndi keçirik 25 nömrəli məsələmizə. Velosipedçi 5 saat 24 km saat sürətlə gəlin birinci getdiyi yolu tapaq. S bərabərdir VT düsturundan 24-ü vuraq 5-ə bərabər olsun 120 km. Deməli bu 120 km gedib və bir neçə saat 26 km saat sürətlə getdi. Velosipedçi cəmi 224 km gedib. Deməli, S1-imiz 120 km-dir. S2-mizi bilmirik ki, ikinci dəfə nə qədər yol gedib. Amma ümumi yol bərabərdir 224 km-ə. İndi, ümumi yoldan S2-ni tapmaq üçün ümumi yoldan S-dən çıxarıq birinci yolu. S1-i. Bu da bərabərdir 224-dən çıxarıq 120-ni bərabərdir 104 km. İndi müəllimlər deyir ki, bu 104 km yolu hansı sürətlə gedib? 26. Bizdən T2-ni soruşur. T2 bərabərdir sual. Deməli 104 km yoldu. Sürət də 26-dır. 104-ü bölərik 26-ya düşəcək 4 dəfə. 24 8 32 10. Aha. Deməli bu dəfə getdi 4 saat yolda oldu. Əvvəlcə nə qədər getmişdi? 5 saat. Ümumi yolu soruşanda o neçə saat? Ümumi yolu soruşur bizdən. Deməli T bərabərdir T1 birinci dəfə sərf elədiyi zaman üstə gələ ikinci dəfə sərf elədiyi zaman. Bir dəfə 5, bir dəfə də 4 saat zaman sərf eləyib bərabər olub 9 saata. Cavabımız oldu Y variantı. İndi keçəyin 26 nömrəli məsələmizə. Avtobus 360 km yolun yarısını 60 km saat sürətlə, qalan yarısını 45 km bölə saat sürətlə getdi. Avtobus bütün yolu getməyə nə qədər vaxt sərf etdi? Deməli, müəllimlər, 360 km yoldur. Bunun yarısını tapırıq. Olur 180 km. Sürət burada 60'dır. İndi sərf elədiyi zamanı tapmaq üçün 180-i bölərik 60-a taparıq 3 saat vaxt sərf edib. Qalan yarısını, yəni 180 km qalıb, yarısı da 180.
böl 3 45'e düşəcək neçə dəfə? 4 dəfə. Deməli qalan yarısına da 4 saat vaxt sərf edib. Deyir ki, bütün yolu getməyə nə qədər vaxt sərf edib? 4 ilə də 3-ü toplayarıq. Olar 7 saat. Cavabımız olar C variantı. Getdik 27 nömrəli çalışmamıza. Minik avtomobili qəsəbədən şəhərə dək yolu 80 km saat sürətlə 6 saata getdi. Deməli, qəsəbədən şəhərə dək məsafəni tapa bilərik. 80-i vurarıq 6-ya. Bərabər olar 480 km. Və həmin yolu 8 saata qayıtdı. 480-i də bölərik 8-ə. Görək, hansı sürətlə qayıdıb? Qayıdıb 60 km bölünsün saat. Bu oldu qaydarkən olan sürəti. Minik avtomobil yolu hansı sürətlə qayıtdı? Deməli, yol 480-dir. Sürət də 60-dır. Bərabər olacaq. Tapdıq. Elə bizdən qaydarkən sürəti deyil. Heç zaman soruşmuram. Qaydarkən sürəti oldu 60 km bölünsün saat. Cavabımız oldu C variantı. İndi gedəyin 28 nömrəli məsələmizə. Avtomobil 3 saatdə 192 km yol gedib. Onda V-ni tapa bilərik. Yəni sürəti. 192-ni bölərik 3-ə. Bərabərdir. 6, 12-nin içində 3, 4 dəfə. 4. 64 km bölək saat. Deyir ki, sürəti avtomobilin sürətindən 4 dəfə az olan avtomobil 4 saatdə nə qədər yol gedir? Deməli, bu avtomobilin sürəti 60-dır. Amma digər avtomobil var. Onun sürəti bundan 4 dəfə azdır. 64-ü bölərik 4-ə, bərabər olar 16-ya. Deyir ki, həmin avtomobil, yəni sürəti az olan avtomobil 4 saata nə qədər yol gedər? 16-nı vurarıq 4-ə, bərabər olar 64. Cavab oldu A variantı, 64 km. Getdi 29 nömrəli məsələmizə. Motosikletçi 60 km saat sürətlə 6 saata getdiyi yolu sürətini 30 km saat azaltsa neçə saata gedər? Deməli, getdiyi yolu tapaq. 60-ı vuraq 6-ya. Bərabərdir 360 km. Sonra deyir, sürətini 30 km saat azaltsa. Sürət 60 idi. 60-dan da çıxarıb 30-u qalar 30. Deyir ki, neçə saata gedər? Həmin yol. Yəni, bu 360 km-i sürət 30 olanda neçə saada gedər? 36-nı da 3-ə bölsə düşəcək 12. Cavab oldu A variantı 12. Getdik müəllimlər 30 nömrəli məsələmizə. 80 km yolu 6-da 5 saada gedən maşının sürətini tapır. Deməli 80 km gedib bu neçə saada? 6-da 5 saada. Bəs x kilometri gedər neçə saada? 1 saada. Yəni sürətini tapmaq üçün 1 saatda nə qədər yol getdiyini tapmalıyıq. Deməli yazdıq 6-da 5 x bərabərdir 80 vuraq 1. X də bərabərdir 80-i vurduq 5-də 6-ya. Bərabərdir 80-i 5-ə 16. 16-nı da 6-ya 96. Cavabımız oldu Y variantı 96. Getdi 31 nömrəli məsələmizə. Sürəti 72 km bölək saat olan. Deməli, V bərabər deyil 72 km bölünsün saat. Bir maşın 4 saniyədə nə qədər yol gedər? Deməli, 1 saada gedir nə qədər? 72 km. Deyir, bəs 4 saniyəyə nə qədər yol gedər? 4 saniyədə gedər, deyir, nə qədər? X metr. Deməli, bunu da çevirək saniyəyə, yazaq 3600 saniyə. Kilometrdə çevirək metrə. 72 min. 4 saniyədə gedər X metr. Deməli, X-imiz bərabərdir. 72 mini vurarıq 4-də, bölərik 3600-ə. 100-ə böldük hər ikisin. 720-ni 36-ya böləndə 20, 20-ni də 4-də 80.
Cevab oldu B variantı. 80 metr yol gedər. 4 saniye ərzində 80 metr yol gedər. 32 nömrəli məsələmizə baxırıq müəllimlər. Maşının 240 km yolu 6 saatdə getdi. Maşın sürətini əvvəlki sürətinin 2-də 1-i qədər artırarsa, deməli əvvəlcə sürəti tapaq. V bərabərdir 240-ı bölürük 6-ya. Olur 40 km bölək saat. Əvvəlki sürətinin 2-də 1-i qədər. 40-ın 2-də 1-i nə qədər edir? 20. Deməli 40 km saat sürətlə gedir. Sonra 20 km saat artırır. Olur 60 km bölək saat. Bu yolu neçə saatda qayıdır? Deməli, yol 240-dır, sürət nə qədərdir? 60 sürət. Bərabər oldu 4. Cavab oldu D variantı. 4 saatda qayıdır. Baxırıq 33 nömrəli məsələmizə. 30 metr bölək saniyə sürətlə gedən avtomobil 3 saatda neçə kilometr gedər? Deməli, 30 metr bölək saniyə müəllimlər nə deməkdir? Deməli 1 saniyəyə gedir nə qədər? 30 metr. Bəs 3 saatda nə qədər gedər? Neçə kilometrdir? X neçə kilometr yol gedər? Aha. İndi müəllimlər nə edək? Burada gəlin 1 saniyə qalsın. 30 metr gedir. 3 saatimizi çevirək. 3-ü vuraq 3600-ə. Yəni 3600 1 saatimizdə olan saniyələrdir. Vurduq 3-ə. 3 dəfə 3 9 108. Yəni 10800 yazaq. 10800 saniyəyə də gedər. 2 metr. Deməli x bərabərdir çalın çarpaz vursaq 10800-ü vururuq 30-a. Bu da bərabərdir. 108-i 3-ə vursaq 4 2 3 324 min metr. Bizdən də soruşur nə ilə? Kilometrlə. Bunu da kilometrə çevirsək, minə bölərik, olar 324 kilometr. Cavabımız oldu D variantı. 324 kilometr. Aha. Gedirik 34 nömrəli məsələmizə. Sürəti 120 km bölə saat olan maşının 45 dəqiqəyə getdiyi yolun 3-də 2-si torpaq yoldur. Torpaq yol neçə kilometrdir? Deməli məndə sürət 120 km bölünsün saat. Deməli 1 saatda gedib nə qədər? 120 km. Bəs 45 dəqiqəyə gedib nə qədər? Gedib x. İndi 1 saatı çevirək dəqiqəyə. 60 dəqiqəyə gedər 120 km. 45 dəqiqəyə gedər x. X bərabərdir. 45 vuraq 120 bölünsün 60. 120-ni 60-a böləndə 2, 45-i də 2 olacaq 90. Deməli yol nə qədərdir? 90. Deyir yolun 3-də 2-si torpaq yoldur. Yəni 90 km yolun 3-də 2-si torpaqdırsa 90-ı vurarıq 3-də 2-yə taparıq torpaq yolunun uzunluğu. 90-ı 3-ə 30, 2-yə vurduq 60. Deməli 60 km yol torpaq yoldur. Cavab oldu D variantı 60 km. İndi baxırıq 35 nömrəli məsələmizə. Sürəti 40 km bölək saat olan avtomobil 720 km yolu neçə saatda gedər? Deməli, bu 720-ni 40-a bölərik, 72-ni 4-ə bölərik düşər 18. Cavab oldu B variantı. Getdi 36-cı məsələyə. Avtomobil 600 km yolu 5 saatda gedir. O bu yolu 4 saatda başa vurmaq üçün sürətini saatda neçə kilometr artırmalıdır? Deməli 600 km gedir 5 saatda. Aha, indi gəlin burada sürəti tapaq. V bərabərdir 600-ü bölsək 5-ə bərabər olacaq 120-yə. İndi müəllimlər
O bu yolu 4 saatte başa vurmak için. İndi yol 600'dür. 4 saatte başa vurmak istəyir. Onda olacaq 150 kilometre böyle saat sürətlə getməlidir ki 4 saatte başa vura bilsin. Deyir ki sürətini neçə kilometr artırmalıdır? 120 de olub 150. Nə qədər artırmalıdır? 150'den çıxarıq 120'ni, beraber olar 30. Deməli sürətini 30 kilometr bölək saat qədər artırmalıdır. İndi gedirik 37 nömrəli məsələmizə. Sürəti 40 kilometr bölək saat olan motosikletçinin 120 kilometr yola sərf etdiyi vaxtda 85 kilometr saat sürətlə hərəkət edən avtomobil neçə kilometr yol gedər? Deməli, sürət 40'dır. Motosikletin 120 kilometre yola sərf etdiyi vaxt. Onda vaxtı tapmaq üçün, T-ni tapmaq üçün S-i bölərik V-yə. Yəni 120-ni bölərik 40-a, bərabər olar 3-ə. İndi zaman 3-dür, sürət 85-dir. Deyir, nə qədər yol, neçə kilometre yol gedər? 85-i vuraraq 3-ə. 5 dəfə 3, 15. 8 dəfə 3, 24. O da 1, 25. Cavab oldu. 255 D variantı. İndi baxırıq 38 nömrəli məsələmizə. Motosikletçi 4 saatte 360 kilometr yol getdi. Gəlin motosikletçinin sürətini tapaq. V motosiklet bərabərdir. 360'ı bölərik 4'e. Bərabər olar 90'a. Deməli, sürət 90 kilometr bölə saatdır. Velosipedçinin sürəti motosikletçinin sürətindən 80 kilometr bölə saat azdır. Deməli, V velosipedi tapsaq, velosipedçinin sürəti 90'dan çıxarıq 80'i, bərabər olar 10 kilometr bölünsün saat. Motosikletin sürəti velosipedçinin sürətindən neçə dəfə çoxdur? Deməli, velosipedçinin sürəti 10-dur, motosikletçinin sürəti 90-dır. Deyir, neçə dəfə çoxdur motosikletçinin sürəti? 90-ı 10-a bölərik, bərabər olar 9-a. Cavab oldu, Y variantı 9. Getdik 39 nömrəli məsələmizə. Eyni sürətlə hərəkət edən iki qatardan biri 8 saat, o biri isə 5 saat yolda olmuşdur. İkinci qatar 190 kilometr az yol getmişdir isə qatarların sürətini tapın. Deməli, müəllimlər, bunların biri T1 bərabərdir 8, yəni 8 saat, digəri 5 saat yolda olub. T2 bərabərdir 5. Sürətləri də bunların eynidir. Deyir ki, ikinci qatar 192 kilometr az yol gedib. Deməli, bu neçə saat az vaxt sərf eləyib? 3 saat. Onda bu 192-ni bölərik 3-ə. Bərabər olar, taparıq bunun sürətini. 192-ni 3-ə, 6, 12-ni 3-ə, 4, 64. Və salam, qatarların sürəti nə qədər imiş? 64 kilometr bölünsün saat. A variantı cavabımız oldu. A variantı. İndi müəllimlər, baxırıq 40 nömrəli məsələmizə. Avtomobil saatda 80 kilometr olmaqla 5 saatda getdiyi yolu geri qayıdarkən 4 saata qayıtdı. Avtomobil geri qayıdarkən sürəti neçə kilometr artırmışdır? Deməli, müəllimlər, sürəti 80-dir, 5 saata gedib. Onda S bərabərdir VT düsturu ilə 80-i vurduq 5-ə. Bərabər oldu 400-ə. Geri qayıdarkən 4 saata qayıtdı. Onda 400-ü böldük 4-ə, bərabər oldu 100-ə. Yəni qayıdarkən sürət böyük oldu. Deyir, sürəti nə qədər artırmışdı? Birinci sürət 80 idi, ikinci sürət 100-dür. Nə qədər artırıb? 100-dən çıxarıq 80-i, bərabər olar 20-yə. Cavab oldu B variantı 20. İndi baxırıq 41 nömrəli məsələmizə. Eyni sürətlə hərəkət edən iki qatardan biri 6 saat, digəri isə 3 saat yolda olmuşdur. Qatarlar cəmi 330 kilometr yol getmişdirsə, onların sürətini tapın. Deməli, müəllimlər, eyni sürətlə hərəkət ediblər. Biri 6 saat gedib. Onda getdiyi yol nə qədərdir? 6x. İkincisi 3 saat yolda olub. Nə qədər yol gedib? 3x.
Bunların cəmi getdiyi yol nə qədərdir? 333. 9x bərabərdir 333-ə. X də bərabərdir 333-ü 9-a bölsək. 33-ün içində 9. 3 dəfə. 27. 13-dən 7 çıxanda 6. 63-ü 9-a 7. Oldu 37. Görək bizdən nə soruşur? Deyir ki, onların sürətini tapın. Deməli oldu 37 kilometr bölünsün saat. Cavab oldu A variantı. Baxırıq indi müəllimlər 42 nömrəli məsələmizə. Nicat 60 kilometr yol getməliydi. Səhər tezən o 3 saat 6 kilometr saat sürətlə. Deməli 3 saat gedib 6 kilometr saat sürətlə. Onda birinci getdiyi yol. 3-ü vurarıq 6-ya, bərabər olar 18-ə. Sonra 2 saat 7 kilometr saat sürətlə. Sonra gedib 2-ni vurarıq 7-yə, olar 14-ə. Qalan yolu isə 4 saata getdi. Deməli, yol 60-dır, ümumi yol. 18-in bir dəfə gedib, 14-ün bir dəfə gedib. Görək, nə qədər yol qaldı? 60-dan çıxarıq 18-lə 14-ün cəmi. 60-dan çıxdıq 32-ni, bərabər oldu 28-ə. Deyir ki, 4 saat yol getdi. 28, yəni axırınızda 4 saat yolda olub. Yolda 28 kilometr. 28-də 4-ə bölsək, nə qədər vaxt sərf edib, daha doğrusu hansı sürətlə gedib? 7 kilometr bölünsün saat. Cavab oldu B variantı. 7 kilometr saat sürətlə axırıncı hissəni gedib. Getdik 43 nömrəli məsələmizə. Bir şəhərdən digərinə 70 km saat sürətlə hərəkət edən avtomobil 2 saat getdikdən sonra sürətini 14 km bölək saat azaltdı. Deməli, sürət 70-dir, zaman 2-dir, getdiyi yol S bərabərdir. 70-i vurduq 2-yə, bərabər oldu 140-a. Sonra sürətini 14 km saat azaltdı. Sürət 70 idi. 14-ün də çıxsa qalacaq 56. Və qalan yolu 3 saata getdi. Deməli, sürət 56, neçə saat yolda olub? 3 saat. 15, hətta da 1, 16. Şəhərlər arasındakı məsafə nə qədərdir? Deməli, birinci məsafə 140, ikinci məsafə 168. Toplasaq, 8, 0, 2, o da 1, 3. 308 kilometr. Cavabımız oldu D variantı 308 kilometr. İndi baxırıq 44 nömrəli məsələmizə. Velosipedçi 4 saatdə 60 kilometr yol getdi. Sürəti velosipedçinin sürətindən 3 dəfə az olan piyada 3 saatdə nə qədər yol gedər? Deməli, gəlin birinci velosipedçinin sürətini tapaq. 60-ı bölək 4-ə bərabər olacaq 15-ə. Sürəti velosipedçinin sürətindən 3 dəfə az olan. Deməli, piyadanın sürətini tapmaq üçün bu V velosipedçidir. Bir də tapaq V piyada. 15-i də bölərik 3-ə. Bərabərdir 5-ə. Deyir, həmin piyada 3 saatdə nə qədər yol gedər? 5-i də vurarım 3-ə. Bərabər olar 15-ə. Cavab oldu B variantı. 15 kilometr. İndi baxalım 45 nömrəli məsələmizə. Səlim 800 kilometr yol getdi. O yolun bir hissəsini sürəti 80 kilometr saat olan qatarla, qalan hissəsini isə sürəti 90 kilometr bölək saat olan avtobusla getdi. Səlim qatarla 5 saat getmiş olarsa, avtobusla neçə saat olmuşdur? Deməli, müəllimlər, qatarla 5 saat gedib, qatarda sürəti nə qədərdir? 88. Onda 88-i vurarıq 5-ə, görək bu qatarla nə qədər yol gedib. 8 dəfə 5-in 40, 40, o da 4, 44. Ümumi yol nə qədərdir? 800. Bəs avtobusa nə qədər yol gedib? 800-dən çıxarıq 440-ı, bərabər olar 360-a. Avtobusun sürəti nə qədərdir? 90. Neçə saat yolda olub? 360-ı böldük 90-a. Bərabər oldu 4 saat. Cavabımız oldu C variantı.
4 saat. Baxırıq indi 46 nömrəli məsələmizə. Avtomobil 90 km saat sürətlə 7 saata getdiyi yolu, motosikletçi 9 saata getdiyi motosikletçinin sürətini tapın. Bunu həll eləməyə ehtiyac yoxdur. 90-ı 7-yə vurasız, sonra böləsiz 9-a. Avtobus 4 saata 160 km yol getdi. Avtobus həmin sürətlə 7 saata neçə kilometr yol gedər? Bu da asandır. 48-ə baxaq. 48-də deyir ki, müəllimlər, avtobus yolun yarısını 60 km saat sürətlə 8 saata. Deməli, yarısı nə qədər olur? 60 bunun sürətidir. Zamanı nə qədərdir? 8. Burada oldu 480 km. Deməli, yarısı 480 km. Qalan yarısını da 80 km saat sürətlə getdi. Deməli, digər yarısı da 480-dir. Böldük 80-ə, bərabər oldu 6-ya. Deyir, avtomobil bütün yolu neçə saatə getdi? 8 saat sürət 60-dan gedib. 6 saatda sürət 80-lə. Deyir, neçə saat yol getdi? Bərabərdir 14-ə. Cavab oldu B variantı 14. İndi baxırıq 49 nömrəli məsələmizə. Avtomobil torpaq yolla 80 km bölə saat sürətlə 2 saat. Asfalt yolla isə 90 km saat sürətlə gedir. Avtomobil 5 saat yolda olmuşsa gedilən yolun uzunluğunu tapın. Deməli 2 saat gedib torpaq yolla. Qoy bu məsələmizin həllini silək. 80-i vurarıq 2-yə. Taparıq 160. Cəmi neçə saat yolda olub? 5 saat. İkisini gedib torpaq yolla. Bəs neçəsini qalır? Qalır 3 saat. Asfalt yolda 3 saat yol gedib. Sürət nə qədərdir? 90. 90-ı da vuraraq 3-ə, bərabər olar 270-ə. Aha, deyir ki, bütün yolun uzunluğunu tapın. Bir hissəsi 160 km-dir, torpaq yol. 270 km-də asfalt yoldur. Ümumi yol 6 ilə 7, 13, 2 ilə 1, 3 ilə 1, 4. 430 km-dir. Cavabımız oldu Y variantı 430 km. Getdik müəllimlər 50 nömrəli məsələmizə. Aralarında məsafə 840 km olan A və B məntəqələri arasındakı məsafəni avtomobil 70 km bölə saat sürətlə getməli idi. Avtomobil 280 km getdikdən sonra yolda 1 saat dayandı. Bu avtomobil getdiyi məntəqəyə vaxtında çatmaq üçün qalan yola hansı sürətlə getməli idi? Deməli, yol nə qədərdir? 840 km. Sürət nə qədərdir? 70. Nə qədər vaxt sərf eləməlidir? T-ni tapmaq üçün 840-ı bölərik 70-ə. Hər tərəfi 10-a bölsək, 84-ü 7-yə düşəcək 12. Deməli, bu 12 saat getməlidir. Aha, deyir, avtomobil 280 km gedib. 280 km gedib. Deməli, bu 280-ə nə qədər zaman sərf eləyib? Sürət də 70-dir. Sərf eləyib 4 saat. Deməli, 4 saatı getdi. Cəmi bunun 12 saat vaxtı var. 4 saatı gedib, müəllimlər. 12 saatdan 4 saatını çıxarıq. Qalacaq 8 saat. 1 saat dayandı. Deməli, yol getmirsə də 1 saat vaxtı gedir. 8-dən çıxdıq 1-i. Qaldı bunun 7 saat vaxtı. İndi deyir ki, bu avtomobil getdiyi məntəqəyə vaxtında çatmaq üçün qalan yolu. Qalan yol nə qədərdir? Cəmi 840-dır. 840-dan çıxarıq 280-i, qalan yolu tapaq. Yazırıq buna S qalan. 14-dən 8, 6, 7-dən 2, 5, 560. Deməli, 560 km yolu qalıb, zamanı nə qədər qalıb? 7 saat. Deyir ki, hansı sürətlə getməlidir? 560-ı da bölməli 2, 7-yə bərabər olmalıdır. 80 km bölünsün saat. Cavabımız oldu C variantı. 80 km bölək saat. Baxırıq müəllimlər, indi 51 nömrəli məsələmizə. Avtomobil 4 saata 108 km gedir. Gəlin onda avtomobilin sürətini tapaq. 108-i bölək 4-ə. Bərabərdir 27. Əgər avtomobil sürətini, əvvəlki sürətini 1/3 qədər artırarsa,
Deməli, sürət 27-dir. Üstünə də gəlirik 27-nin 3-də 1-i. 27-nin üstünə gəlsək 9-u bərabərdir 36. Deməli, sonraki sürət 36-dır. 216 kilometr deyil yolu neçə saatə gedər? Bölərik 36-ya. Bərabər olacaq 6. Deməli, 216 kilometr yolu 36 kilometr saat sürətlə 6 saata gedər. Cavab oldu D variantı 6 saat. Keçirik indi müəllimlər sonuncu məsələmizə. Bir maşın 600 kilometrlik bir yolu 5 saata gedir. Gəlin sürəti tapaq. 600-ü bölək 5-ə. Bərabərdir 120. Kilometr bölünsün saat. Müəllimlər, sürəti tapdıq. Görək sonra bizdən nə soruşur? Bu maşın eyni yolu 4 saata gedə bilməsi üçün sürətini saatda neçə kilometr artırmalıdır? Deməli, zamanı 4-dür, sürəti də... Gəl, indi bunu tənliklə yazaq. Sürətini də artırmalıdır. 120 kilometr bölə saatı x qədər artırsın, bu olsun sürəti vuraq 4-də, 4 saata bərabər olacaq 600-ə. İndi müəllimlər, hər tərəfi 4-ə bölsək, 120 plus x bərabərdir 150, x də bərabərdir 30. Deməli, sürətini 30 kilometr bölünsün saat qədər artırmalıdır. Aha, indi müəllimlər, burada məsələlərimiz yekunlaşdı. Gələn dərsimizdə inşallah qarşı-qarşıya hərəkət məsələlərinə baxarıq. Sağ olun, hər birinizə uğurlar.